ismim İskender Patacan. Mən Data Oku Mərkəzində Node.js 146-cı qrupada okuyumam. Dəsturlaş 16, özüm əyəkadı. Özü bir neçə robot texnikaya qızıqqam mən. Şu robot texnikaya arqalı robotlara proqramımı yazıb ki, dəsturlaş bunlara güçlü, qızıqış uyuqatıqan. Yəni dəsturlaşa getkən mən. 2019-dan bəri dəsturlaşa girikən mən. 2017-də robot texnikaya yürgən yəni öz 2 il. Yəni robot texnikaya, robot texnikaya yürgən bir yox, dəsturlaşa qızıqqandan ki, 2019-dan yəni dəsturlaşa yürgən başlanmam. Mən Data Oku Mərkəziyə birinci gün vaxtım, atmosferadım yaxıdır amma adam ballanan proqramı yazıb oturanlarını görüb, mənim oxusum gəlib, gen, üydəkilərə barıb, aşının işini oğaytıb, şimdi Data Oku Mərkəzi var gən, şurada okuyacaq mən, deyib, gen gəlib, gəbləşib, nətif başlamı oku. Qarşıqla, yox, üydə mənə nərsə bolacaq, qarşıqla olmayacaq. Tərsikalları zor, həm mənimizdə kompüteri bərilgən, həm məşəriyyətlə yaratılğan, ustazlarım çox ki, adam mən yaxşı mamulətədi, dərslərim yaxşı ötülədi, proşun vaxtında buladı dərsdə. Köv vardı məktəbdə, adı yenə gələdi, ustaz ötədi, səkəyə də gitədi. Əbədə gələdi, adamın kütüb alalla yenindən, yaxşı gəldiyizmi dedi, şimdi dərsə gedəmiz, ustaz gələdi, yaxşı ustaz edəb, valla ustazlar adam mən yaxşı mamulətdi, atmosferamı başqa çəkəcək, oqtu üçün Cəlal Dina bizə bilən dün yaxşı mamulətədi. Bizə özünün ülkəsindən görüb, bizə dərslərəm çox gətib ötüb bərib. Nəvə suallarımız olsa bir vaxtında cavab bərib. Bizi suallarımız aytın qədər. Həmmə suallarımız cavab bərib, dərslərəm çox gətib bərib. İndi birə başda yenə vaxtı müncə bir-birimizi danamasədik. Heç kim inləməyin, bir-birilən gətbəşməyin, normalini ötələdik ki, vaxt ötkənlə danışıb. Azı həmməmiz bir-birimizlə zormuz. Gəlişə və yerə bilmin qasaq nəsələrinə Şəkələb taza ideyələrini verdi, belə gəlib, balladan ideyələr gördük, ustazadan gördük, işərçilərini gördük, nə ödəsək, nə doğru boladı, kompüterdən içəri bir şey işərək, robotor işərək. Biz əsas qızqalan vəlişmiş, robot texniki IT-yə qızqalan, boş vaxtlarım, əsas dün boş qalan vaxtımış, proqramı vəlişmiş olanaman, bu məsələ, dərslərimi təlimən pat qursdadan, materiyyəm, fizikə, Ləkin, əsasi vaxtımı, 2-3 sətimi proqramıma sərf görməli. Bundan təşqəri video montaja qızqama. Video montaj, SMM. İndi, əgər dəsturləşib oqandan ki, vaxtı metodum olmasa, SMM kurslarının video montajını ürgənləkdir. Cəmiyyətdə dəsturləşdi, onun ürkətlə rol oyunda hazı. Köp nərsə dəsturləşə bağlı qoddur, taza dükkanlı açılsa, taza ofisi açılsa, dəsturçilərə işlərə düşüb, web saytlarını yaratdırarlar. Görüşkən, şu arqalı adamla işlər yengil oladı. Oturqan cayında nəsə aytib belədirlər, məsələn, çətdə, barqiyə bilmirlər, məsafasını əqiyyətədi, dəsturçilər proqramı yaratıb bəribdən. Azı Express proyekt, Özbekistanın içində Express. Nəsə bəri bərədi, apar bərlədi, amma bu taksisə işləmirdi, amma ilə. Siz məsələn, özü get çək olsanız, nəsə bəri bərsəyiz, əkid edilər. Mən çox həyatda yengi oxum nərsə, bəlkə atanların qadrına yetişirək, yengi sizi oxub, köp nəsə ürgən şəxərək yetişirək həyatda. Özünün iz qalda şəxərək yetişirək. Dəsturlərçinə mən ürgənişim mən, Özbekistana. İndikətdə fayda etkən şəxərək yetişirəmiz. Razı ürgən bürümüz, bu da xalasa əldənizdə maksatla kətdə. Şu oxduqçalarımızdan işəb. Yazıq başa Özbekistanlı rövajlantırışa, yengi çox mərələrə yetiş Gələcəkdəki maqsatım, hazır birinci məktəbdə okuyman, birinci okuşa girişim, yaxşı okuşa. Üzümdən bir şəxsi proyektimi yara tutdurub, ilacı borca bütün dünya danışır proyektimini. AliExpress, məsələn, saytlara, şünki sayt okuşan bir proyektədir, bütün dünya danışır. Dəsturləşini uyandırma adamlara girişə məsələt bəriyən olaraq, o qədər dəsturləşənməyə gərək gücü, hazır zaman tələbi, bir əvə 3000-ə gələk, özür gənsə, ətki təvərədir, daha nəsə qədər. Üzündə xalq işi intiləşib olsa, özü dəsturləşə, girişə, məsələt bərəmə.